bizim ən böyük işimiz həqiqətən valeybə gözəl çıxış elədi. Mən onun çıxışını çox yaxşı qəbul elədim. Təşkilatlanma. Xalq hərəkatını biz elə təşkilatlandırmalıyıq ki, yəni heç bir problemimiz olmasın. Bu günləri, məsəl üçün, gedirik rayonlara, kəndlərə, hansı şəhərə və orada bizim qabağımızda polis çıxırsa, maneçilik törədirsə, imkan vermir ki, insanlar rahat görüşə bilsin liderlərlə və yaxud fikrini deyə bilsin, bunu qoymayacaqlar. Çünki onlar üçün biz çox böyük bir qüvvəyik. Yəni, biz biz istəyirik ki, bu an hakimiyyətində problem yaradaq. Yəni, insanları avcunə çıxardaq. Bunun başqa mexanizmi var, dostlar. Mən bu mexanizmi əla bilirəm. Elə bir mexanizm var ki, biz onu quracaq və bütün Azərbaycanda, bütün nəinki Azərbaycanda, Rusiyada, xarici dövlətlərdə hamısını öz ətrafımızda çox qısa bir müddətdə öz proqramımız çərçivəsində birləşdirəcək. Yəni demək istəyirəm ki, bundan ötürü birazdan mən öz fikirlərimi deyəcəm açıq şəkildə. Çox güman ki, indi açıqlamaq istəmirəm. Çünki biz rayonlara, kənddə heç yerə gedməyəcəyik. Yəni, oturduğumuz yerdə biz məsələni həll edəcəyik. Və bunlar üçün də eləyəcəyik, İskəndər bəy. Xalqın ayağına gedməli yaxşı. Yox, xalqın ayağına gedəcəyik. O cür nə yox? Mən deyirəm, təşkilatlanmaq üçün mexanizm var. O mexanizmi biz işlətməliyik. Bir dəqiq, İzad. İmkan verir sözünü. Bu sözümüzü danışam. Mən çox haşır. Hakimiyyətə onu yönləmirəm. Onu da bildirməyəcəm. Biz öz aramızda bu məsələni bayaq da başlamamışdan qabaq dedim ki, ola bilər burada bəzi fikirlərimiz var, onu deyək və o bunlara lazım olmasın. Yəni, biz onlar müəyyən məsələlərə toxunmamalıyıq. O ki, qaldı kənardakı dostlarımız, Ukraynada yeni yoldaşlar var, siz bir yer toxundunuz ki, orada heç kim özü qəhrəman saymasın. Amma mən belə deməzdim, o belə yaxşı çıxmadı. Mən hesab edirəm ki, orada elə qəhrəmanlarımız var ki, nə Rusiyada, xarici ölkələrdə. Ramizin dediyi... Fərd haqqında. Fərd haqqında da, Rusiyada da, Amerikada da, Avropada da bizim qardaşlarımız, hərəkətçilərimiz yaşayır. Və Rusiyada olan təşkilatlanma Azərbaycandan yaxşıdır müdəqiqə. Siz bilmirsiniz, mən bilirəm, mənə zəhlər gəlir. Çünki heç kəs telefonunu ora vermir. Qurban bəy də mənim telefonumdur, iki dərə. Səhər saat 5-in yarısında Nadımdan zəng edirlər, Kalmadan zəng edirlər, Nəvrim Hardan zəng edirlər. Çünki o vaxtlar orada günüz olur, bizdə saat olur. Bu bir. İkinci də burada oturanları nə cür təşkilatlanmağım, mənim xaric edirəm, yadınıza saxlayın. Bunlar hamısı 87, 88, 89, 90, 91 təşkilatdan gəlmiş adamlar, hərəkət yaratmış adamlardır. Hərəkəti nəfər yaradırlar da bildik. Məsələn, Azərbaycanda bizim xalqımızın ən gözəl xüsusiyyətlərindən biri odur. 10 dəfə sağa zəng eləsin, sən deyirsən, gəl, İskəndər həmin durmağı lazımdır, ya Rəhim Qazıyev lazımdır, ya Ramiz lazımdır. Hər bir fərdin də qapısına getmək lazımdır. Hər bir şəxsin də qapısına getmək lazımdır. Məndən ötəri böyük balaca yoxdur. Kiçik, kök, arıq yoxdur. Məndən ötəri Azərbaycan xalqı var. Azərbaycan xalqının düşmüş bəlası var, onun məxilas verməliyik. İkinci bir şey isə xarş edirəm. O partiya söhbəti sizin söhbətiniz görür. Partiyalar vacibdir, partiyalar olmalıdır. Bir nəfər olsa, 100 nəfər olsa, 1000 nəfərdir. Amma biz əvvəlki gündən siftədən demiş ki, bu partiya birliyi deyil. Bu xalq birliyidir, xalq hərəkatıdır. Partiya, burada partiya sədirləri var. Şahapıllar öz partiyaların üzvlərinin qarşısında hesabat verilə deyəcək, siz 33 numurda bizim unvanımıza söz deyilirdi. Bu, biraz bir-birini iştahım yetinmək. Burada bayaq Rəhim bəy dedi, 12 il yatan var, 10 il yatan var, 8 il yatan var, 9 il türmədə yatan var, ancaq siyasi haqqədəsinə görə yatan var. O partiyalar onları türmədən dartdı, çarptı. O partiyalar özlərini sinəsini verdi güllə qabağına, seçkidə iştirak edənlər var. Ona görə mən təhlükə söhbət edəcəm, iddiam eləmiyorum. Mən icazə verir, mən onun açıqlamasını verim, niyə görəm? Çünki keçən səbəb biz müzakirə apardıq burada. Biz bir-birinə siz hamımız söz veririz ki, hər kəsən öz fikrini disək. O Sərdar Cəlloğlunun verilişinə çıxmaq və burada yoldaşlar, o cümlədən Valeh bəylə, mən də çox etirazımı bildirdim ki, mən xalqın adından, xalq hərəkatının adından dedim ki, biz orada heç birimiz iştirak eləməcək. Düzdürmü? Siz də dediniz onu, düzdürmü? Amma sonradan nə oldu ki, Tural bəy və burada bir başqası da bir neçə nəfər Fuan bəy, onlar dedi ki, biz partiyamız adından gelib çıxış edəcəyik.
Mən də yenə deyirəm ki, əgər partiya şəklində formalaşmaq istəyirsə, biz partiyamızı, özümüz şəxs olaraq da hamımız bu, buranın üzvü elə möhkəm birliyi yaratmalıyıq ki, ayrılmaya, başa düşürsünüz, mən onu demək istəyirəm. Yoxsa ki, siz fikirləşməyin ki, mən demək istəyirəm ki, partiyalar olmasın, filan olmasın. Yox, mən deyirəm ki, fikrimiz qəti olmalıdır, bir olmalıdır. Yoxsa ki, biz bu da qərar çıxartırıq ki, gedmək olmaz. Yox, biz müzakirə edirik, biz müzakirə edirik. Başa düşürmək, biz müzakirə edirik. Biz müzakirə edirik. Mən razı deyirəm ki, biz ora qətiyyən getməyək. Sizin dediyinizdir bu. Siz razı deyirsiniz. O verilişdə, həmin o işkən, nədə ona deyirsiniz? Sərdar Cəlaloğlu'nun verilişində siz hamınız o eləşmişsiniz orada, düzdür mü? Elə oldu ki, İskəndər bəy, siz özünüz də oradaydınız, düzdür mü? O sözünüzə başladı. O başladı ki, bu günkü gün, qoymuşsun mən sözü deyim ki, olan dediklər deyim. Elə deyil axı siz. Bunu mən söz deyim, bir dəqiqə oturub, siz nə, illə nə demək istəyirsiniz? Nə demək istəyirsiniz? Burada qərar qəbul olundur ki, partiyalar sərbəstdir, kim istəsə gedə bilər. Kim səsə də qoyulmadı, dedik tarihdan qərar çıxardı. Mənə də dedim ki, mən getməyəcəm. Sonra o başlığa baxanda ki, partiyaların seçki taktikası, mən özümə zənn edim ki, gedə burada deməliyəm ki, heç bir seçkidən söhbət gedə bilməz, heç bir taktikadan söhbət gedə... Axı, qolu asmırsınız axıra qədər. Özə xaiş edən bir sinətər, heç kəs iddiam eləmir. Burada mən 30 il, 40 il çinçinə vuruşluğum, dövüşlüyüm insanlar var. Çinçinə vuruşum, biz sözümüzü deməyək, heç dəxil olmaq. Söyün deyirsən, axı, deyirsən, sizin o prosesdə iştirakımız mənə üçün şəxsən heç maraqlıdır. O bilə 50 il bir yerdə olasın, amma heç bir nəticə əldə eləmək. Belə olmaz. Mən başqa bir şey deyirəm. Bax, orada Sərdar bəyin icazə verin də mən sözləyəcəm. Ələ sən oradan cavabmış oradan deyir, belə olmaz axı. Qoyun mən, mən qardaş, burada yeni bir qüvvəyəm. Siz hamınız bir-birini tanıyırsınız, mən sizi tanımıram. Siz mənə də tanımırsınız. Onun üçün icazə verin, mən sözümü deyim, qızarmıyım. İcazə verin, mən sözümü deyim, tamamlayayım fikrimi, ondan sonra nə danışdı, danışarsınız. Siz nə məqsədlə gəlmişsiniz bura, mənə də bəlli deyil. Mən istəmirəm, siz olasınız. Siz mənə inat tutursunuz, mən də sizi istəmirəm. Buyurun. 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 Şərtimiz biz bir ölçü olsun. Burada artıq söhbət lazım da eləmək. Mən demək istəyirəm ki, Sərdar Cəlaloğlu sözünün başlayanda dedi ki, hamımız boynumuza alaq ki, biz o sizin partiya liderləri yığmışız, düzdür mü? Partiyalar yığmışız. De biz heç birimiz güclü deyirik. Bu iqtidardan biz hamımız zəifik. Bunu boynumuza alaq və biz elə də nəticə çıxartdı ki, seçkilərə gedik. Belə oldu. Sonra da siz dediniz, onun sözü deyirsiniz ki, biz orada kim dedi seçkilərə gedik? Sərdar Cəlaloğlu'nun bax çıxışında mən ola hamısı izləyir. Ona görə mən, arkadaşlar, ayazıyım. Siz niyə belə mənim sözümü başqa yola istiqamətləndirmək istəyir? Mən istəyirəm ki, bu hakimiyyəti yola sala bilək. Yoxsa ki, mən başqa şeylə gəlməmişəm, ey bura. Yox, mən heç kimi seçkilərə deyirsiniz. Mən onu dedim ki, ya birlik eləməliyik sizinlə. Yox, əgər mən görsəm ki, sizlə birliyə getmək mümkün deyil. Mən tamamilə başqa bir xətt götürəcəm. Çox xaşı. Tamamilə ayrılacağım sizdən. Həmin bu hərəkatın başqa bir qolunu düzəldəcəm. Siz elə bilməyin ki, belə olacaq. Ona görə mən xahiş edirəm. Bir dəqiqə yanım. Mən yenə xahiş edirəm. Bir-birinin fikrini axıracaq dinləyək. Fikri tutaq, bilək kim nə demək istəyir, necə demək istəyir. Mən lakanik deyə bilmirəm. Mən elə formada deyirəm. Mən neyim dərs keçməliyik indi bir-birinə? Necə demək lazımdır? Qardaş, mənim təcrübəm, orada demokratiya ilə bağlı... Siz danışırsınız, hamısı yalan söhbətdir. Xeyr, siz yalan deyə bilərsiniz. Mən hamısını diqqətlə qulaq asırdım. Mən deyim, seçkiyə getmək lazımdır. Siz demirdiniz, başqaları deyirdi. Deyir də onun sözünüzdə hüquqdur. Onu yox, biz orada olmayıdıq ki. Mən deyirəm ki, biz görək, bax, əgər biz Azərbaycan xalq hərəkatıyıqsa, düzdür, bura toplaşmışıq, bizim bütün fikrimiz, ideyamız, məqsədimiz bir olmalıdır. Qərar verdiyimiz məsələdir. Qərar verir də, qardaş, bura niyə yığışmışıq? Bura niyə yığışmışıq? Yığışmışıq ki, biz birlik eləyək. Əgər biz birliyi qazarmırsa, iki nəfər deyir gedək, obisi deyir gedməyək. Və Tural bəy də deyir, mən iştirak edəcəm, seçkilə olsa mən gedəcəm. Obisi də deyirdi.
Mən belə şeyləri yaxşı qəbul edə bilmirəm. Bax, neyini söyləyir? Mən qəbul eləmirəm. Sənə fikir. Sənə fikir. Bu mənim fikirdir, bəli. Mən də sizlə üzr diləyirəm. İmkanı vermirsən danışmağa. Amma mən danışacağam. Eşkirirsiniz ki. Mən xahiş edirəm, bax, bir-birinə hörmətlə yanaşaq. Heç kim mənim üstümə gəlməsin. Mən burada sözümü deyəcəm. Bax, kimdən kim olur olsun. Qardaşım da olsun, ona deyəcəm ki, mən belə səhv edirəm. Siz nə deyirsiniz? Biz eləyirsiniz. Mən dedim də, deyirəm. İndi mən qorunaqdan da gətirəm. Siz yatma olsun. Tanıyırsınız, böyüzün cəmaat edirsiniz. Qardaşınız qutardığınız. Xalq deyir ki, qardaş, sizlə getmək istəmirik. Bunu deyirlər. Bizə deyirlər. Fəhmin Hacıyev görmürsən, oradan uca başlayıb ki, belə dör, elə deyir. Qutardınız ya, qutarmadınız? Mən qutardım. Aydınlıq gətirək. Partiyalar orada iştirakçılar iştirak elədilər. Bəyanat verib çıxdıq. Orada söhbət getdi. Qaldı sizin burada bəyənmədiyiniz nəyinsə varsa, siz Fəhminin yolunu düz sayırsınızsa. Mən saymıram, mən hələ demirəm. Buyursun, bax, biraz demokratiyadan danışırsınız, biraz mədəniyyətdən danışırsınız, amma sözümüzü kəsirsiniz. Yox, danışın. Onda siz də dinləyin də, bunu da bacarıq. Heç kəs, heç kəsi burada töhrətləndirməsin. Burada yenə deyirəm, o insanlar yığışırdı ki, bu hakimiyyətdən narazıdır, bu hakimiyyəti yıxmaq istəyirlər. Və hansı mübarizəyə gedirlər? Belə yıxmaq istəyirlər. Narazsan buyur. Ölkəyə getmək istəyirlər. Narazsa. Mən narazsan istəyirəm. Narazsan yaxşı yol. Yaxşı yol yox. Dur get, get hərəkət yarat. Bütün yollardan. Biraz etik qaydalara xahiş edirəm. Yox, etik, etikdir, normaldır elə. Çünki söz kəsmək etikdir. Bəli. Hala, bizim əlim qoymursunuz, necə zaparaq? Ha, buyur. Deyirəm, yenə burada yığılan adamlar bilir nəyə gəlirlər, nəyə girişdiyini də bilirlər. 71 yaşım var, 75 yaşı var. Təzdən 10 il, 15 il yatmağa verdilər. Dənə qoymursam danışaq, qoy danışaq da. Razı əlim, bir dəqiqə, bir dəqiq. Yox, mən qulaq asıram sizə. Qulaq asmırsan qaq. Məqsədim olur ki, bu hakimiyyəti yola salır. Hakimiyyəti yola salmaq sizə də qıra salmırlar, ittihamla yola salmırlar. Sən yoldaşlarını ittiham edirsən, sən otanları ittiham edirsən. Durub xaricdan oraya gəlmişəm. Birinci partiya hələ seçkiyə getmir, ikinci seçki məsələsini hələ müzakirə eləmirik. Biz burada gündəliyi təşkilatlarını şeydir. Harada bir təşkilat yaratmışsınız, Ramiz müəllim? Hakimiyyəti yola salmaqsınız. Təşkilatlanma söhbəti idi, harada yaratmışsınızdır? Mən deyirəm ki, siz mənim fikrimi tuta bilmədiniz. Mən deyirəm ki, təşkilatlanmanın yeni növü var, üsulu var, forması var. Biz onu eləsək, biz heç yerə gedməyik. Biz elə rahat edəcəyik ki, o formanın müzakirə edir. Siz öz bildiyiniz kimi söyləyin. İllər çəksin, bu həkimə də keyf eləsin. Mən deyirəm, bunun qabağını kəsəcəyik. Xoşunuza gəlir. Bizim hərəkət xoşunuza gəlir, gəlir. Əlbəttə xoşuma gəlir. Xoşuma gəlirsə mən burada olmaq istəyirəm. Xoşuna gəlirsə, onda otur dinlə, dinləməyi bacar. Cavab qaytarma. Yox, cavab qaytarma. Qaytarırsan, axı, xoşuna gəlmirsə bu qapı bilsən, yaxşı yox. Xeyr, elə şey yoxdur. Nətər yox, xoşuna gəlmirdi. Bura yığışaq, bir dəqiqə yaxşı edirəm, güc edirəm. Bəsdir, nəxtə yığdınız bizi. Yox, yox. Yox, sizinki tam başqadır. Xərş edəm, yox, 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 başqadır. Xərş edəm, yəni, ömrümüzü bir yola sərf eləmişik. Onun çoxunu dedikoduya sərf eləməyə də vaxtımız adımız yoxdur, əzizim. Ona görə də. Rahat bəy, əgər siz doğrudan da metod varsa, siz onu yazın. Var. Yazın, gətirin, qoyun bir müzakirə burada. Demək, hələnin bir fikrim var. Yox, yox, bir xarşı cavab verməyin də, mən sizə istəyirəm, kömür edəyəm. Yəni, indən sonra ümumiyyətlə hamıya aid olsun. Bir təklif olanda, əgər o sambalı bir təklif isə yenisə, onu yazmaq lazımdır. Sən istəyirsiniz, gətirin, təndi verəmək lazımdır, müzakirə edəyəm. Nə belə dava çıxar onda, nə də vaxtımız gedər. Bu birinci. İkinci. Mən İskəndər bəy, indi hamımız hərəkətdən gəlmişik, biri hər şeyimizi turlamışıq kənara, indiyə qədər də heç kimi qabağa dəyilməmişik. Ancaq bizim bir səhvimizin birini yenə təşkil edirik. Yadınızdadır ki, cəmiyyət hakimiyyətdə olanda xüsusi adamlar gəlirlər, o vəzifəli şəxslər yanında otururdular, 2 saat vaxtını alırdılar, qoymurdular onları işləməyə. İndi kənardan deyilən sözlərdə həmin metoddur. Söz atırlar ki, bizim icraç bax belə dedikodu yaransın. Mən xahiş edirəm, bundan sonra kim nə deyirsə, ona bir cümlə ilə cavab vermək lazımdır. Vaxt itirmək olmaz ona. Çox sağ olun. Bax, mən elə gəlir ki, əgər biz vaxtımızı yenə bu günkü kimi kimisə söyməyə, kiməsə cavab vermək olsa, biz heç bir hərəkət edə bilməyəcəyik. İş görmək lazımdır. İş gördüksə də, Rauf bəy, bu istəsi ucə siz yaradamızı sizə aidir. Yəni, siz tələsməyin. Əgər o proses gedirsə, proses getdikcə hər şey ələnəcək, hər şey üzə çıxacaq.
sizin qabiliyyətiniz nəyə çatır, siz onu eləyəcəksiniz, mənimki nəyə çatır, mən onu eləyəcəm. Yəni bunu indidən hamı mən eləyəcəm deməkdən iş alınmır. O hərəkətdə məlum olacaq ki, hansı etapda kimin elədiyi daha effektivdir. Siz tək adamsınız, partiyasınız, kənardan gələn bir məsələ fərq eləməyəcək. Mən tək deyirəm. Yox, mən partiyamda, polahadan da çox adam var. Xahiş edirəm. Polahın payı hamısından yüzəyəm. Mən istəmirəm sizdən. Mən özümü demirəm. Xahiş edirəm, qulaq asın, demirəm. Yəni, istədim sizdən biraz demirəm. Ona görə də mən xahiş edirəm ki, ikinci dərəcəli məsələlərə bizim bir dərə heyətində yer çox az verilir. Verilməsə laf yaxşı olar. Ancaq ne edək? Hərdən lazım olan cavab vermək, onunla da bitsin. Bir saatin yarısını təhsil kimisə müzakirə eləmişsiniz. Nəyə lazımdır? Aydın. Aydın, xalifə çox sağ olun. Bu adamı biz müzakirə edirik. Deyir ki, bilsinlər. Yenə də deyirəm. Tam qarşılığı bizə baxın, ya verə bilər ki, bizim aramızda nəyəsə bir ixtilaf var, nəyəsə bir anlaşılmazlıq var. Amma elə iclaslar belə keçməlidir, belə mübahisə də keçməlidir. Həqiqətlər mübahisə nəticəsində ortalığa çıxır. Və biz elə bilirəm ki, daha da mətin, daha da düzümlü, daha da bərk çıxacaq. Qayaqdan bizə kimsə hərəkətimizə barmaq eləmək istəyirsə, barmağa kəsiləcək. Bizim vahid rəqibimiz hakimiyyətdə, hakimiyyətin üstə gedir və hakimiyyətlə mübarizəmizi aparacaq. Kim gəlib, nə deyəcək? Azərbaycanda yaranmış, dünyada yaranmış bir mübarizə forması var. Üçüncü formulası yoxdur, iki formula var. Biz də o yoldayıq. Beylər, mən əvvəl üzr istəyirəm, biraz gecikdim gündəliyinlə ola bilsin, məlumatım yoxdur. Hamdan xahiş edirəm, çalışaq reqlamentdə danışaq ki, hamı sözünü desin, qısa bir-birimizə də qulaq asaq və hörmətlə yanaşaq. Mən Rauf bəyin fikirlərini qəbul edirəm, yəni onun şəxsi fikirlərdir, belə də olmalıdır, hər hansı fikir var. Zatən hamımız eyni cür fikirləşsəydik. Marağı da olmazdı. O məsələ orada müzakirə olundu, açıq qalındı. Yəni İskəndər bəy də qeyd elədi ki, açıqdır, istənilən adam iştirak edir, istənilən, istəməyən iştirak eləməz dəvətlilərdən və İndi sözün düzünə seçki var, nə gedən var, nə getirən. Seçki olmayacaq, çatmayacaq. Vabşi seçkiyə qədər bir məsələ edir. Yəni, mən deyirəm, seçkiyə qədər məsələ edir. İnşallah, bəy. Bu başqa məsələ. Yəni, hələ 2020-də bu başqa məsələ. İnşallah onu Valib bəy də qeyd elədi. Zaman zaman, yavaş yavaş təşkilatlar belə formalaşır da. Fikirlər çarpışılır, həqiqət ortaya. Yox, siz nə məqsədlə getmişsiniz ora? Bəy, biz mən komanda ilə gedirik. Nə məqsədimiz var? Bəy, məqsədimiz sizə eləmək bu işdə deyil. Rauf bəy, Rauf bəy. Mən bunu nə sözlə körpə salırdım. Biz danışırıq. Rauf bəy, lazım deyil olanımız. Ay Rauf bəy. Biz olağa yaxın buraxsaq, Şəndər bəy. Biz olağa yaxın buraxsaq. Rauf bəy. Onda olar, bizim hər şey olar, görsün. Demokratiyadan danışırsınız, sözümü kəsir. Olmazsa belə, bu Amerikada belə şey var, bilmirəm, bizdə yoxdur. Yəni bizdə hamı bir-birinə qulaq asır. Yəni, o məsələni inşallah istəsəz, iclasdan sonra müzakirə edəyərik. Burada müzakirə mövzusu deyil. Mən burada iki məsələnin müzakirəsinin tərəfdarıyam. İndi İskəndər bəy də burada digər idarəyyətin üzvləri də, yəni təklif kimi verirəm, istəsək müzakirə edək. Bir, biz hərəkət olaraq müzakirə edək, yəni bir məclisin iclasının keçirilmək, gününü müəyyən edək, o forma hazırlaşaq görək, hazırdırmı məclisin, yəni hərəkatın məclisini keçirmək, hazırıqmı, harada keçirəcəyik, kimlər iştirak eləyəcək, artıq neçə nəfər var. Yəni, bu konkret bir işdir və cəmiyyətə də artıq orada da elan elədiyimiz kimi məclis formalaşmalıdır, bunu da qübanırıq. Məncə, bu məsələni müzakirə eləyək, yəni rayonlarda, dayaq dəstələrində formalaşmış məclis üzvləri, partiyaların təqdim elədiyi məclis üzvləri məsələlərini müzakirə eləyək. Bir də əgər məqsədə uyğundursa, məqbuldursa, bilirsiniz, ayın 16-sına Qarabağ Komitəsi Qarabağ mitinginə müraciət edib. Bu da bizim həmin mitingə qədər sonuncu idarəyyəti iclasıdır. Yəni, növbəti iclasımız artıq o mitingdən sonra olacaq. İndi hələ bilinmir, icazə verilib, verilməyib. Mən təklif edirəm ki, bu məsələni də yəni xalq hərəkatı olaraq, yəqin burada olanların böyük əksəriyyəti orada da təmsil olunur, amma partiyalar olaraq və yaxud şəxslər olaraq təmsil olunur. Mən təklif edərdim ki, hərəkat olaraq müzakirə eləyək ki, xalq hərəkatı olaraq Qarabağ Komitəsinin bu mitinginə biz dəstək verəcəyikmi? Verəcək isə artıq tutalım partiyanın hərəkatın idarəyyətinin üzvləri, müxtəlif partiyalar artıq bəyanatlar versin. Çünki günündə savada icazə veriləcək. Mən təklif edərdim bu iki məsələni müzakirə edək. Əgər məqsədə uyğundursa, yəni konkret mövzu ətrafında. Çox sağ olun. Sağ olun.
şey məclis haqqında mənim də fikrim məclisin formalaşmağı idi. Amma kimsə Qurban bəyə deyirdi ki, İskəndər Həmidov məclisi tez çağırmaq istəyir ki, məclisdə bunu sədr seçsinlər. Bu da bir absurddur, bir nağıldır, bir nə bilim, cəfəngiyyatdır. Öyünə kimi məncə 130 nəfərimiz keçib də qeydiyyatdan, yoxsa 140-dır. Neçə dəvə keçib? Hə? Sən yan rayonlardan 3 nəfər məclis üzvləri gəlir. Məclis mən fikirləşirdim ki 23 fevrala o sözdən sonra buraxıram sizin müzakirənizə ki hava istəyirsiniz orada keçir. Yəni bizim gücümüz artıq məclisi keçirməyə çatır və məclisdə də qərarlar qəbul etməyə vaxtı çatır. Kütləvi aksiyalara yol vermək, rabaş vermək bunu məclissiz eləmək olmaz bu tədbirlər heyətlərin işi deyil. İkinci məsələ Qarabağ komitəsinin mitinqi bizim Ülvü ən müqəddəs yerimiz Qarabağdır. Biz hamımız onun mitingində çağırış edirik, iştirak edəcəyik. Səndən də mən onun təşkilatçılarından biriyim. Hamımız iştirak edəcəyik. Burada heç Qarabağ uğrunda miting çağırılmağına heç müzakirəyə ehtiyac yox. Biz onun iştirakçılarıyıq, biz orada olacaq. Biz orada elə deyil, Əhməd bəy. Mən belə fikirləşirəm. Çünki Qarabağ ən ülvü məsələdir. Məclisi də, yenə deyirəm, 23-də də keçirmək olar. O biri ayın ikisində də keçirmək olar, o biri ayın 9-unda da keçirmək olar. Vaxtı siz nə vaxt təyin eləsəniz, məclis formalaşıb artıq. Bizi də işidirlər, biz dəyin kimi gələcəklər. 3 nəfər məclisə bir dənə də ələqədindəcə gələcək, ələqədindəcə mütləq olmalıdır. Səs vermək hüquqi olmayacaq, amma oturub qol asmalıdır. Bu, rasional Tural bəy çox təklif, rasional təklifdir və Elə bilirəm ki, bu vaxtını təyin eləsək, qalanın hamımız işləyərik. Yenə də qaydanın təşkilatlanma məsələsinə. Kim mənlə qazağa gedəcək? Çünki onu da deyiblər ki, İskəndər tək gedir, bütün hər şeyi çəkib üstünə, öz üzərinə götürür. Heç də yaranmamışaq. Bu axşam poezdən çıxacaq. Akif mənlə mən bilet alacaq. Canlı elan eləyiniz, çıxa biləcəksiniz. Bəli, canlı elan eləyəm. Bu axşam poezdlə qazara gedəcəyik. Azərbaycan polisi bil, ala bilirsən qarşısına. Yəni, kim getmək istəyir? Sonra üçüncü gün Tural bəy zəng edir. Saatlı da bizim üçün maraqlı rayondur. Çox maraqlı rayondur. Kürdəmirdə... Saatlı 5-ci gündə, hə? 5-ci gündə olsun. Sonra bazar günü Kürdəmirdədir, biləsiniz. Sonra Lənkəran hazırdır, lirik hazırdır. Çox qəribədir, çox vaxt Azərbaycan xalq cəhbəsinin dövründə lirikdə bizim dayaq dəstəmiz yoxdur. Elə açmardan da mənə zəng edirlər, yaratmaq istəyirlər. Allah qoysa, yaratsınlar, heç bir şey yoxdur. Yəni, təşkilatlanma işi yenə birinci yerə çıxır. Neynəsən, hara fırransaq, bax, yer kürəsi belə yumrudur. Fırlanıb gəlib eyni nöqtəyə çıxacaq. Belə fırlansaq da təşkilatlanmaya gələcək, belə fırlansaq da. Ona görə də hər biri o məclisin keçirmək vaxtını mənə deyirəm. Tural bəyin fərqini çox gözəl idi. Məclisin vaxtını təyin edin, biz də o istiqamətdə işləyək. O elə hasad olmayacaq. Bilək nə qərt adamdır, harada zal tuta biləcək. Onun maliyyə məsələsi. Burada çox-çox şeylər var, rayondan adamlar gələcək. Yaşamağa belə uşmaq. Pul yoxdur, geçsin, kürək alsın. Bunun hamısını bir həftə, iki həftə qabaq bilməliyik ki, hazırlaşaq məclisimizi çox gözəl keçirək. Yaxşı keçirək, canlı yayından qaldı. Yenə də mən tamaşaçılarımıza müraciət edirəm. Aman da olsun Allah, Ramiz bəy, İskəndər, Tural. Hamımız eyni sözü deyirik. Hamımız deyirik bu hakimiyyəti yola salaq. Bu hakimiyyəti yola salmağın yollarını. Ramiz bəy təzə qoşulur, Rahab bəy təzə qoşulur hərəkətə. Elə bilir ki, elə bir günlük işdir. Amma bizim 88-92 mübarizəmiz var. 4 il getdi, özdə hansı bir hakimiyyətlə. Ona görə hamımız eyni sözü deyirik. Heç kəs tamaşaçı bilməsin ki, Azərbaycan xalq hərəkatında çat var, ya Azərbaycan xalq hərəkatında bir qlobal fikir ayrılığı var. Qlobal fikir ayrılığı yoxdur. Rahab bəy deyir, tez yola salaq. Biz də hərəkatdan çıxanadan bildik ki, elə tez yola sala bilməyəcək. Bu, biraz çəkəcək. Ona görə də kimin nə sözü var? Məclis. Mən hamıdan üzr istəyirəm, yəni biraz gec gəldim mən də məclisin əvvəlində iştirak edə bilmədim. Yəni burada məqsəd bir deyib, məram bir deyib. Əsas odur ki, o hədəfi bəlləyib ona doğru gedək. Yəni burada oturan, məndən öncə danışan nasiblərinə istəyirək qeyd elədik. Kifayət qədər bu təcrübə keçmiş adamlarıq.
Yəni ona görə bura yığılıb hər kəsə təllidir ki, bu günləri bütün Azərbaycan cəmiyyətində də vaxtı ilə məsələn müəyyən iddialı partiyalar oldu. Hesab elədilər ki, partiya səviyyəsindən məsələni həll etmək mümkündür. Bu gün bütün Azərbaycan cəmiyyəti partiya mənsubiyyətindən asılı olmayaraq hamı bir mənalı şəkildə dərk edib ki, bir xalq hərəkəti olmadan, ümumi milli bir birlik olmadan bu rejimi dəyişmək və müsbət mənada ölkədə dəyişiklik etmək mümkün deyil. Ona görə biz toparlaşmışıq bura. Ona görə ümumi o gücü bir araya gətirmək məqsədi ilə gəlmişik. Burada ən önəmli məsələ təşkilat məsələdir. Təşkilatlanmış 10 nəfər təşkilatlanmamış 100 min insanı məğlub edir. Yəni ona görə də biz burada nə tələsməməliyik, nə də ki gecikməməliyik. Bunu əl-ələ verib, indi yenə deyirəm, çin-çinə verib bütün partiyaların gücünü bir yerə birləşdirməklə bir yerdə ən əsas məsələ odur ki, biz xalqı bu hərəkətdə birləşdirməliyik. Yəni, əgər xalq bir ideya, ümumi xalq dəstəyi qazanmırsa, o qələbiyə aparmaq çox zordur. Ona görə də bizim əgər doğrudan da bu günlərdə çox ciddi inam var, çox ciddi ümidlər var və bu xalq ən azı 25 ildir ki, bir növü məğlubiyyətdən məğlubiyyətə gedibdir, ruh düşkünlüyü yaradılıbdır. İndi yenidən bir oyanış var, yenidən bir qalxış var. Gerçəkdən biz bunu ciddi şəkildə təşkilatlanıb, xalqı yenidən bu hərəkətin ətrafında birləşdirə bilsək, qələbiyə nail olacaq, birləşdirə bilməsək, xalqı yenidən xəyal qırıqlığına uğradacaq. Və ona görə də burada sadəcə olan insanlar, mənim təklifim budur ki, bütün əlaqələr yaradılsın, yəni bütün rayonlarda burada birləşən birinci növbədə partiyaların bütün özək dəstələrinə, bütün rayonlarda göstəriş versin ki, onlar ən azı bir-birini tanısın, əlaqələr yaradılsın. Eyni zamanda, yəni neytral vəziyyətdə heç bir partiya mənsubiyyəti olmayan xalq kütlələrini burada necə birləşdirək? Önəmli olan budur. Onun üçün də mütləq İskəndər bəy düzgündür, biz nəinki rayonlara çıxmalı deyirik. Lazım gəlsə ev-ev, qapı-qapı gedib təbliğat aparmalıyıq. Yəni bu millətin fəaliyyətini gətirməkdə yeni üsullar var. Onun üçün də bir-bir 10 milyon qapsanızı gəlsə 10 milyon. Onun üçün də mexanizmi var. Mən onu deyirəm. Vallahi mən onu deyirəm. Onun üçün də təşkilatlı məsələdir. Önəmli məsələ təşkilatlı məsələdir. Mən burada təklif edirəm ki, burada bölünsün. O cümlədən deyirlər, bəlkə İskəndər bəy tək gedir rayonlara, tək qalır ortalıqda. Olmaz. Yəni burada ən azı 3-5 qrupa böləyin. Rayona gedəndə də biri var tək gedə, biri var 3 nəfərlə gedək. Yəni mənim indi bir əvvəldən bilmirdim. Mən bu gün məmnuniyyətlə əgər tək gedirsənsə mən mütləq gedərəm. Problem yoxdur. Əgər lazımdır, maşınla da gedək ya qatarla gedək, bir problem yoxdur. Yəni mən şəxsən getməyə hazıram. Yəni biz qolumuzu sürməyib qardaş, bu milləti təşkilatlandırmalıyıq. Təşkilatlandırmadan qələbiyə gedə bilməyəcək. Özümüzü aldatmayaq. Hayküylə, emosiya ilə və müvəqqəti bir şeylə eləyə bilər. Təşkilatlanmada səbirlə, təmkinlə rayon barayon düşməliyik və bütün partiyaların, birinci burada oturan partiyaların bütün qüvvəsini bir araya gətirməliyik. Və ondan da əlavə o nüvənin də ətrafında bütün rayonları birləşdirməliyik. Buna nail olduqsa, biz mütləq səviyyədə qələbəyə nail olacaq, mütləq səviyyədə ölkədə vəziyyəti dəyişəcək. Yox, əgər yenidən bu seçki oyunlarına, nə bilim, buna gedildisə və biz ən azı burada hərəkətdə iştirak edən adamlar bilirlər. Biz nə parlamentdə deputatımız yox idi, nə mandatımız, Sovet İmperiyası qarşı, Quduz kimi rejimə qarşı mübarizə apardıq, ancaq xalqın gücü ilə hər şeyə nail olduq. Ancaq sonradan o mandat oyunları, nə bilim, vəzifə davaları hərəkəti gətirdi, məğlubiyyətə gətirdi. Yəni, buna da imkan vermədən, təkrir edirəm, bu iddiatın təxribatlarına getmədən və bu oyunbazlıqlara getmədən, indi hakimiyyət bir tərəfdən xaricdən təzyiqlər, ciddi təzyiqlər var və boşa düşürlər ki, vəziyyət dəyişilməlidir. Bir tərəfdən də daxili aktivlik hakimiyyəti müəyyən güzəşli addımlar atmağa məcbur eləyir və mütləq səviyyədə hesablaşmağa çalışacaq. Orada ən önəmli məsələ nədir ki, çalışacaq ki, bizim içərimizdən hansısa bir qüvvəni öz tərəfinə çəkməklə bu vəziyyəti zəifləsin. Buna getmək lazım deyil. Sadəcə olaraq burada bu analitliyi qorumaq lazımdır və bir-birimizin də çıxışlarına, fikirlərinə hörmətlə yanaşmaq lazımdır. Ən azı cəmiyyət bizə baxır, millət bizə baxır və burada biz elə bir şey göstərməliyik ki, burada millət bu komandanı görsün. Yəni bu gücü görsün ki, burada yığışan insanlar bu ölkəni, bu milləti bu vəziyyətdən çıxartmağa qadirdir və bu ölkəni idarə etməyə qadirdir. Sağ olun, təşəkkür edirəm. Sağ olun. Bir dəqiqə, bir dəqiqə. Ah, bəs siz dediyiniz metodu biz bilirik. Bizim vəkillərdən biri, çox hörmətli bir insan, 600 min onun saytda deyib
dinləyicisi var idi. Ona like edirdilər ki, səni yaman sevirik. Bir gün o vəkili tutası oldular. Həmən 600 minə müraciət elədi, 7 nəfər adam gəldi məhkəmənin qabağına. Biz öz xalqımızın xüsusiyyətini bildirik, öz xalqımızın da xəsiyyətini bildirik. Canlı bir-birindən görüş hamısından üstündür. Bu əladır, İskəndər, mən o sözü demirəm. Yəni görsünüz, siz dinləmək, öz fikrimiz... Ola bilər, siz o qədər Amerikada qabağa getmişsiniz ki, biz başa düşə bilmirik. Biz biraz geri qalmışıq. Siz onu elə görəcəksiniz. Bak, görsünüz, dinləməyi bacarmışsınız. Hamının sözünə... Söz, mən deyirəm, mən ümumi seçki və gələcəyə təşkilatma məsələsini başa salıram. Mən elə bilirəm ki, mən də Nevət bəyin sözünə qoşuram, ev-evdə gəzmək lazımdır, küçə-küçədə gəzmək lazımdır, kənd-kənddə gəzmək lazımdır. Biz, yenə deyirəm, heç kəsik burada. Aparıcı Ali Həzrət Azərbaycan xalqıdır. Azərbaycan xalqıdır bu hərəkətin aparıcısı. Biz bura yığışanlar o xalqa zireh olmaq istəyirik. Öz sinəmizi o xalqın qabağına vermək istəyirik. Ona görə də xalqımız bizim aparıcıdır, xalqımız da qələbə çalacaq. Bunu televizor tamaşa çarşıda eşitsin. Burada yazıqlar, yazıq İskəndər, maa yazığınız gəlməsin. Söyün, amma işləyək. Hacı, buyur. İslahçı demokrat kimi bu hadisələrdə dəstək üçün buradayam və istəyərdim fikirlərimi sizinlə bölüşdürəm ki, bu zaman hətta Peyğəmbərimiz gəlsə, çox adam bəhənə təxvib aradan çıxa bilər, fikirlər ayrılıq ola bilər, bunlar təbii qarşılamaq lazımdır. Fikrim ondan ibarətdir ki, cəmiyyətin müxtəlif təbəqəli insanlarla səviyyələrində görüşmək, onların arasında olmaq, onların razılaşdırmaq, fikirlərini aydın gətirmək bizim müqəddəs borcumuzdur. Bəri başına deyirəm, İskəndər bəy, ehtiyac varsa sizin də hara desən gedə bilərəm. Və bir fikirlə demək istəyirəm ki, qardaşımız Rauf bəyi dinləmək istəyərdim, mən özüm də istəyərdim ki, onun açıqlamasını ayrıca dinləyim və axtarışdayıq və istəyirik ki, cəmiyyətə yaxşı bir mesajlar verək, o mesajlardan cəmiyyət bəhrələnə bilsin. Bizim ömrümüz də az qalıbdır, kənsli bizdən istifadə edə bilməsə və bizim yaxamızdan silikələyib istədiyini ala bilməsə, onlar başsız qalacaq. Çünki bu ciddi məsələdir insanları hərəkətə gətirmək, onları meydanlara daşımaq, onları evdə susdurmaq ya hər hansı bir əmrə tabi olmaq. İndi gəlirəm Peyğəmbər s.ə.v-in sözünə ki, siyasətinizi, dininizi, bilgilərinizi asanlaşdırın, çətinləşdirməyin. Əgər bir işləyirik ki, cəmiyyətə bir təsir edici qüvvə olaq və cəmiyyəti özümüz arxamızla ya onlara bir yol göstərən nişanlar kimi istiqamət verə bilək, onda biz gərək asan yolları axtarmalıq. Ola bilsin, Rahab bəyin fikirlərində ciddi və asan yol var, biz ona tabi olacaq. Amma fikir bundadır ki, biz İslamcı demokrat olaraq fikirlərimizdə belə yanaşırıq ki, bizim bu saat dostlarımızdan bəziləri də görsən deyir ki, İslamçıların burada şey qarışmağı, filan şeyləri mani ola bilər. Əgər bizim xarici siyasətdə haradasa bir əngəlliyimiz varsa, biz burada geri çəkilə bilərik. Deyə bilərik ki, bəli, bugün hərəkətdə bu gedişlər, siyasi gedişlərdir, gələcəkdə bizdə etibad varsa ola bilərik. Xüsusən Əhməd bəyin, Qurban bəyin tədbirində çıxışına mən deyirəm ki, İslamçılardan çox ehtiyat edilir. Amma fikir bundadır ki, biz hesab edirik ki, insanları meydanlara yox, insanlara yaxşı əməllərlə, nümunə olmaqla dəvət edə bilərik. Bir növ, mən keçən dəfə açıqlama verdim ki, biz asan yolla elə bilərik ki, yerlərdə, bölgələrdə tapşıraq olaraq ki, siz həddinizi aşmayasınız, siz iddiarə heyəti var və onlar öz sözlərini iqtidarla bacarırlar deməyə, yerlərdə siz ancaq bu işləri görə bilərsiniz ki, cəmiyyətin problemlərindən yüngül varid olsa başlanırız olar, bir növ cəmiyyətin o ehtiyacı olan insanlarına biz yardım məsələsində, indi o mənada yox bunu, yəni kömək. Birinin sumkasına da götürmək olar, kağız da yerdən götürmək olar, bələdiyyənin eləmədiyi işləri də özümüz könüllü elə bilərik, belə axarla hamının rəğbətini qazanıb hərəkət elətdirə bilərik.
burada olan qardaşlarımızın ciddi və çox yaxşı təcrübələri var. Bəzi məsələlərdə biz onlarla stansiya olaraq ehtiyacımız var. Onlarla istəyirik ki, bir yerdə olaq və mənə çoxlu zənglər olubdur və çoxlu da görüşlərimiz olubdur. İnsanlarda hərəkətə rəğbət var. Amma bu hərəkətin soyunmaması üçün biz özümüz öz üstümüzə ciddi işləməliyik. Cəmiyyətin vahidləşməməsinin səbəbi özümüzdə görmək üçün hər bir şəxslə vahidləşmə, yəni göz, dil, qulaq, əzalar ağla tabi olmalıdır. Ağla tabi olunana sonra vəhiyyə tabi olmalıdır. Yəni Allahın bizim üstündə nəzərimiz var. Allahın buyurduğu işlərlə, yəni bu insanların içərisində rahat bir həlim bir iş yer görmək lazım. Mən keçən dəfə də dedim, milli ideologiyamız bizim bir nömrəli bir hərəkət sistemimizdir və fikirlərin axınıdır. Fikirlər burada bir-birini tamamlayır və vahid bir insan, cəmiyyət özü vahid bir insandır. Bir vahid insanı hərəkətə gətirməsi üçün də dinimizi yaxşı bilməli. Demirəm ki, bu saatı hər az bir bayraq götürəsiz olası nə. Amma dini bilməsək, bizə qarşımıza çıxan məsələlərdə, dini məsələ qarşımıza çıxanda başlayacağı vuruşmağa. Bu hərəkətdə dinlə bərabər getməli, yaxın getməli, dostluq eləməli, öyrənməli və bizə gələn xəbərlərdən qərar düzgün çıxartmalı. Assalamu alaykum. Dindən gözəl söhbət edən bu bayrağı bizə vəsiyyət edən insanlar 18-ci ildə Məhəmməd Əmin Rəsulullah da başda olmaqla burada bizim dini bayrağımızın simvolu kimi salıb. Bax bu yaşıl rəng. Gözəl. Sən elə danışdın ki, bu toplumlar dinsizdir və hərəkətə gələnlər də dinsizdir. Bunun üçü də axıra qədər qulaq. Sən dedin qulaq asdın. Bunun üçü də bizə əzizdir. Müasirlik də, türkçülük də, İslamçılıq da. Ona görə burada dinsiz adam yoxdur. Amma din özünə qapalı, pişmullah eləyib, ali şeylər eləmək deyil. Axıra qədər burasında sən dedin, sən elə mövziyə aparıb xalq hərəkatını çökədiyisi, İslamçılar, dinə məhəbbət, tarq olas, burası axıra qədər bu. İslama məhəbbət olan adamlar deyəcək, burada ateistlər yığışıqdı. İran ayrı şeydi, İslam ayrı şeydi. Molla rejim ayrı şeydi, İslam ayrı şeydi. İslam, Amerikada sən bilirsən, ikinci din İslamdır. 17 milyonun üzvü var. Qulaq asaq, əlini belləmədə, mən də danışmağa ixtiyarım var. İngiltərədə ikinci din İslamdır. O İslamı başa düşürük, amma İslam var ki, rejimə döndərib. İranın molla rejimi İslamı rejimə döndərib. 30 milyon soydaşımızın orada ana dilində məktəbi yoxdur. Ən çox da oradakı molla rejimdən əziyyət çəkən elə həmən farslardır. Fars bizimkilərdir, beluşlardır, kürtlərdir. Rejim rejimdir, İlham Əliyev rejimidir, molla rejimidir. Nə bilim, İskəndərin rejimidir, fərqi yoxdur. Ona görə bizi dinsizlikdə ittiham eləmək, hərəkətə də dinsizlikdə ittiham eləmək. Bizim hamımız İslamdır. Burada oturanların 70%-i namaz qılır, oruç tutur, nə bilim, zəkat verir, xumus verir, cihada hazırdır. Sabah müharibə vaxt cihad olacaq. Ümumiyyətə demək olar, hərəkətdə din yoxdur. O da orada oturub bəhmən Allah qaytarıb onu bizə 20 dənə parça-parça olmuşdu. Yığdıq, Allah qaytardı. Allahsızlıq, biz Allahsızlıq yolu seçmirik. Biz deyirik ki, İslamla, türkçülük, xalqçılıq bir yerdə gedib qələbə çalacaq. Ona görə. Bəli, bir xahiş edəm də. Mən həmçən dedim ki, Allahsızsınız. Dedim ki, İslam dərin elmdir. Bu dərin elmi biz gərək o qədər öyrənə bilək ki, qarşımıza çıxan hadisələrdə qərarlarımız yanlış olmaz. Olduğu tanışdığım əyləş. Bir gün həsr eləyək, bax bu cəmiyyətlər mümkün kimi odusun. İslam elmindən səndən ikimiz mübahisə aparaq bunlar qulasın. Qulanlarını da danışaq, hədislərdən də danışaq, mübahisədə aparaq. İslam o deməkdir, ölkimiz ağzından eşit nəsə deyərsən. İslam Qurandır. Quranda Əl-Bəqara surəsinin 247-ci ayəsində deyir ki, İslamda məcburiyyət yoxdur. Bu bəsdir ki, İslamla demokratik din elan eləyək. Eyni də baxdır. Bir dəqiqə Tarqulaz səsən danışanda mən sakit durmuşdum. Bəsdir də mən adam kimi özümə aparıram. Siz elə qoymuşsunuz üstə. Bu. Bir dəqiqə sözüm Rəhim bəy. Mən bir dənə təhlil. Amma mənim sözümü kəsmək istəyir. Nədən mən sizə uşaq? Şəndə xahişim. Bu sizin arazidəki mübahisə Allah sizə dəvət edir. Nəhlə şükür yoxsa Allah şükür. Orada təmin. Əvvəla hamınızı salamlayıram iclasımızda. Bu yeni bizim
fəaliyyət formamızdır. Burada təbii ki, qisasların keçirilməsində də, orada iştirakçıların mövqə bildirməsində də anlaşılmazlıqlar olacaq. Bizim işlərimizdə də təbii ki, müəyyən çətinliklər var və olması gözlənilir, olacaq da. Amma mənə elə gəlir ki, biz sonradan idarəetin öz tərkibində bir məşvərət keçirməliyik. Bu demokratiya ilə anarxiyanın arasında bir sərhəd var. Bəzi adamlar elə başa düşür ki, demokratiya ilə ağla gələn eləməkdir. Bəzi adamlar isə demokratiyanı qaydaların sərt icrası kimi qavrayır. Biz imkan verməməliyik ki, burada başqalarının ünvanı kobud ifadələr səslənsin. Burada oturan adamlar hər bir təcrübəli adamlardır. Mən statusa bölmürəm. Burada imkan vermək olmaz ki, partiya haqqında, partiyalar haqqında kimsə hörmətsiz davransın. Ona heç kəsə haqq verilməyib. O ixtiyarı özündə görən adamların da cavabı veriləcək. Burada oturanlar heç bir uşaqdır. Hamımız yol keçmişik. Hamımızın çiyinlərində siyasi təcrübə var. Hər an özünün baxışı var bu proseslərə. Bunun olması da normaldır. Amma burada kimlərsə hesab eləməsin ki, bu gəlmişik bura, istənilən adam aşağılamaq olar, istənilən adam haqqında nəsə demək olar. Burada oturan adamlar yetkin adamlardır. Seçkiyə də münasibəti fərqli ola bilər, proseslərə də fərqli münasibəti ola bilər. Biz ona görə yığışıb məşvərət keçiririk ki, burada ümumi ortaq məxrəcə gəlir. Olan müxtəlif fikirlərdən süzülüb gələn ortaq hamını qanı eləyə biləcək uzlaşmış bir mövqeyə gəlib çıxar. Bu günlərə seçki məsələsi müzakirə olunmur. Heç kəs mən Əliyev deyə bilməz ki, mən bu hökumətlə hansısa təmasda olmuşam. Mən nə gizli məktub yazmışam hökumətə, nə gedib nəsə xahiş eləmişəm hökumətdən, nəsə hansı bir prosesə bulaşmışam və məni ümumi qaydada hansısa məsələlərə bulaşdıran adamların cavabını da verirəm. Burada olan adamların, hər kəsənin özünün keçdiyi siyasi yol var. Lazım gələcək, seçki barədə də mövqə bildiricik. O bizim müstəsna hüququmuzdur, heç kəs ona müdaxilə eləyə bilməz. Bura gəlmişik, xalq hərəkatına gəlmişik ki, bu yeni mübarizə formasıdır. Bu vaxta qədər olan, mövcud olan və olmuş hərəkatların daha mükəmməl və daha müasir, bu günün tələblərinə uyğun bir formatıdır. Bura gələn adamlar hansı hakimiyyətlə mübarizə apardıqlarını bilirlər. Burada təsisçi və idarə heyəti funksiyasını üzərinə götürmüş adamlar məsuliyyət paylarından da xəbəri var. Əgər biz bu hökumətdən heç bir səviyyədə çəkinmiriksə, ayrı-ayrı adamların təzyiqindən də, təhdidindən də çəkinmək fikrimiz yoxdur. Bunu hamı bilsin. Biz bura gəlmişik, bu hökumətlə çox ciddi qanunlar çərçivəsində onlara adekvat mübarizəmizi aparaq. Nə söyüş söyməyə gəlmişik, nə hörmətsizliyə eləməyə gəlmişik, nə qanunları pozmağa gəlmişik və haqsız iradları eşitməyə heç gəlməmişik. Bunu hamı bilsin. Biz yoldaşıq, mübarizə yoldaşıyıq, çiyin yoldaşıyıq, səngər yoldaşıyıq. Burada heç kəsə hörmətsizlik eləmək olmaz. Hər ayın özünə görə ağlı var, hər ayın özünə görə təcrübəsi var, hər ayın özünə görə, təkrar eləyəm, keçdiyi yol var. Biz hamını dinləməyə hazırıq bu hərəkatı rəhbəri olaraq. Kimin təşkilatı sahədə, təbliğatı sahədə, beynəlxalq sahədə, digər sahələrdə təklifləri varsa, gün təyin eləsin, o təyin eləsin. Biz gəlib onu dinləyik, onun təcrübəsini əxz edək, onun təcrübəsini ictimailəşdirək, onun təcrübəsini hamıya çıxaraq, hamının müzakirəsindən çıxaraq, amma xaotik qaydada mən bu işi bu cür bilirəm, başqası dursun çünki mən bu işi filan sahədə daha yaxşı bilirəm, o ola bilər olmuş olsun. Amma iclasları bu cür ictimai qaydada translasiya olunan iclaslarımızı biz bazara çevirə bilmərik, ona imkan da verilməyəcək. Ona görə də xahişimiz ondan ibarətdir. Hamıdan xahiş eləyirik, xahiş eləyirik, minnət eləyirik. Kimin hansı sahədə təcrübəsi varsa, bizim bu təcrübəni öyrənməyə ehtiyacımız var. Kimin haradansa məlumatı varsa, o məlumatı işimizdə nəzərə almağa borcumuzdur. Hazırıq. Amma onu ümumi qaydada kameranın qarşısında eləməyə ehtiyac yoxdur. Burada daim adamlarımız var bizim. Bizim telefonlarımız sizin hamınıza paylanıb. Yoxsa biz onu verməyə hazırıq. Kimin hansı sahədə təklifi varsa, gəlsin şəxsi qaydada təklif eləsin. Növbəti iclasa biz idarə heyət olaraq o məsələni çıxaraq, o məruzəçi qismində burada məruzə eləsin, biz onun ətrafında müzakirə aparaq. Yoxsa burada xaotik qaydada ayrı-ayrı fikirlərin səsləndirilməsi işə fayda verməz. Ona görə də bu günə qədər gəldiyimiz işlər arasında təşkilat sayda bir xeyli iş görülüb, beynəlxalq sayda hal-hazırda yoldaşlarımız görüşdədilər. Mən hesab edirəm ki, informativ məsələlərdə biraz çatışmazlığımız var, mən sonra idarə etmə iclasında onu müzakirə edəcəm. Bizim ayrı-ayrı məsələlərə ümumi mövqeyimiz olmalıdır. Bu günləri mən hesab edirəm ki, aktual məsələ bu son günlər dövriyə girmiş seçki məsələsidir. Mən öz tərəfimdən deyirəm ki,
Bu günləri nə seçki var, nə seçkiyə gedən var, nə seçki haqqında qərar çıxarılması məsələsi var. Ona görə də bunu gündəmə gətirib, gündəliyə daxil edib, müzakirə mövzusuna çevirmək yanlışdır. Qeyri-rasional yanaşma tərzidir. Zamanı gələndə biz o məsələni gündəliyə gətirərik, müzakirə edərik. Kimin bu məsələ haqqında mövqeyi nədirsə onda haqqında qərarımız da ola bilər. Ona görə də mən heç kəsi qınamıram. Sadəcə olaraq biz yığılmışıq, müxtəlif tərəflərdən gəlmiş, tamamilə fərqli baxışlara malik olan, təcrübəmiz müxtəlif olan insanları və hesab edirəm ki, bu çətinliklər olacaq, pritirka deyirlər rusda, yəni uzlaşma məsələsi olmalıdır. Biz o yaxşı fəaliyyət formamıza tapacaq, iclasların keçirilmə məsələsində də bir təkmilləşməmiz olacaq, söz yox. Ona görə buradakı anlaşılmazlara xahiş edirəm ki, ürəyinizə yaxın götürməyin. İşimizin gedişatında belə şeylər olacaq, çünki çox mürəkkəb işlə məşğuluq. Bu boydana dövlət aparatına qarşı, o dövlət aparatını qoruyan beynəlxalq güclərə qarşı, BP-yə qarşı, başqa beynəlxalq şirkətlərə qarşı mübarizə aparan bir xalqıq. Qalmış ortada özümüz təşkilatlanmalıyıq, özümüz güclənməliyik, özümüz təbliğat qurmalıyıq, özümüz əlaqələr yaratmalıyıq. Ona görə də bu günləri bizim tərəfimizdən olan yanlışları üzrü sayın, sizlərdən də xahişimiz ondan ibarətdir ki, bizə kömək eləməyə çalışın. Bu köməyimiz, yanaşmamız praktik olmalıdır ki, bu praktika ümumi işimizə fayda vermiş olacaq. Çox xahiş edirəm sizdən, lazım olmayan məsələləri gündəliyimizə gətirməyin. Təşəkkür edirəm sizlərə. Mən Əli bəyi dinlədim, düzdür o ümumi formada danışdı, özü necə danışdı, özü bilir nə məqsədlə, nə, kimə nə söz demək istəyir, müəyyən sözləri ola bilsin mənə də eşitdirdi, amma elə də öyr. Mən, siz deyəcək, partiya heç kim belə deyə bilməz, elə deyə bilməz, amma mən sizə deyim, Azərbaycanda neçə dənə partiya var, bu gün? 53 dənə. Nəyə lazım bu partiyada? 53 nə partiya nəyə lazımdır? Yığışın, birləşin də, bu partiyada saxlayın, nə bu söhbətdir? Heç təqli var. İclasdan sonra bir dəqiqə, kamera qəhrəmanına çevirmək lazımdır. İclasdan sonra gələrsiniz, mən sizə hazıram. Mən birincisiyiz, dedim ki, heç kamera bizə lazımdır. Bəlkə bağlı keçirdik. Bu iclasınızın qaydasıdır. İclasdan sonra qalarsınız, mən sizin suallarınıza cavab verir. Mən sizə hələ açıq deyirəm, qoy iclasda bilinsin. Bu qədər kamera qəhrəmanına çevrilməyin deyirəm sizə. İclasdan sonra qalın. Başqa bir mövqe yanaşırız. Bu qədər 53 nə partiya nəyə lazımdır? Adam sizə müxalifət deyil. Yox, İskəndər bəy, adam sizə müxalifət deyirik bu partiyalar, düzdür mü? Yox, bəy, hamısı yoxdur. Elə də öyle axı. Bəli, düz deyirsiniz. Hamısı yoxdur. Mən sizə inanıram. Təşkilat, hakimə təşkilat. Mən sizə inanıram. Çünki mən görürəm ki, bu partiyaların əksəriyyəti sürüşkən partiyadır. Siz niyə belə şeydən yayılmaq istəyirsiniz, Əli bəy? Nəyə, onları döyək, öldürək? Bəli, onları lazım, yəni döymək də lazım, qovmaq da lazım. Yoxsa mənə yol göstərmək lazım, get qapıda deyəm, sən get. Mən buradan getməyəcəm. Məcbə edirəm, adamlar geçsin. Mən istəməyəndə gecək. Mən yeni qüvvəyəmə burada. Yeni adamlar gəlməlidir bura. Davaya gəlmişsin? Yox, davaya gəlməyəm. Xaç mıyam, bu qalasın. Əqlə mən sizdən böyüyəm, xaç mıyam. Mənim sözümü çəkməyəm. Mən müəlliməm. Çox güzəl. Tələbəni dinləyə də bilirəm. Tələbəyin qulaqasın. Qarşımdakı hər birisin. Siz hamıya burada göstəriş verirsiniz. Qulaqasın. Əvvələ, mənim qayşılıyıram bir dinləmək qabiliyyəti çoxdur. Mənə bədən danışıq yanaşıq. Qardaşım, yox, yaxşı, sən mən danışım, hələ bir cümlə deməmsəm, ondan söz deyirsən. Deyin görə, nə deyəcəksin? Qardaşım, gəlmişsən, xoş gəlmişsən. Mən burada getməyəcəm, yaxşı getəm, biz buranı getmək üçün gəlməmişik. Yox, mənə bir qapı göstərdilər. Göstərdilər, ona görə siz gələndən, salam mələk verəndən deyirsiniz ki, mənim bildiyimi heç kim bilmir. Abi, mən deməyim ki, kim səhv eləyir burada. Qardaşım, sən məni dinləməmişsən. Mən hələ söz deməmişəm, mənim bildiyimi heç kim bilmir. Sən məni baxdırmışam, bir dəqiqədə üç dəfə sözümü kəsmişsiniz. Bilirsiniz, həzim, bilən adam təmkinli olur. Bilmiyiniz. A qardaşım, sən nə dedin biz qulaq asmadın? Sən bizə, bura oturandan bizə mənəviyyat dərsi verirsin. Qardaşım, Amerikada olmuşsunuz, xoş, 53 partiya yaranıbdır, xoş. Əvvələ olan heç verin, bir dənə xaric edirəm, Məhməd bəy. Xaric edirəm, siz deyin ki, sizin təfəkkürünüz primitivdir, imdaşdır. Sabah, ya biz yığla, siz bizə bir müzakirə, məsələn, mühazirə oxuyuruz və yeni quruluş qaydasında mən dinləməyə hazıram. Amma siz oturandan, siz bu, əvvəla hər partiyanın, özüm, mən öyle partiyalar var ki, gözüm görəsi döyür. Partiyanda sevmirəm, heç bir partiyanın üzvü olmamışam.
Amma çox hörmətli Rauf mənim. Buradakı bu kişilərə bu boyda mənəviyyat dərsi keçmək olmaz. Sizin ola bilsin elə böyük dahi ideyanız var ki, ay şirin qulaq asın, doğrudan da biz sizi dinləsək bir mühazirədə, dörüv təmiz başqa adam olacaq. Amma siz başdan elə başladınız ki, mən belə geçsə daha sizi dinləmək istəməyəcək. Amma siz auditoriyanı ələ almaqdan ötürü, bilirsiniz da Trotskin yəqin, Trotskin danışmaq, mən bilim, mən deyim, Trotskin danışmağa başlayanda mən onu pitə çalır. Qulaq asın olun. Rədd olsun şey. Komünistlər, hamı su buna baxın, bir belə deyil kapitalistlər, autoriyanı əl almağa bacarmaqdır. Autoriyanı əl alsaq, mən sizi qol kimi qabağınızda gedəcəm. Amma siz bizə, mən 200 nəfərə mühazirə oxumuşam. 10 min əsker mənə qabağımda mil durubdur. Amma indi mən sizi uşaq kimi qabağda oturub, qulaq asmasam köpəyə oğlayam. Amma xahiş edirəm. Bizə ifadə belə göstəriş vermək olmaz. Biz, mən 12 il Heydər Əliyevin ölüm kamerasında yatmışam. Bir kəlmə sözümə görə. Ondan qabaq mənə 2 ilə zırhı vəzifə verirdi. Əqidəm var. Amma bu torpağı hər şeydən çox sevirəm. Allahımdan aşağı, atamdan, anamdan çox sevirəm. Heç yerdə getməmişim. İndi siz gəlmişsiniz yeni ideyinə. Sizi gələn kimi biz qabulayamərik. Siz ağlınızla, qulaq asın, ağlınızla, həmçinizlə və pedagoji qabiliyyətlərlə bizim hamımızı əl ala bilərsiniz. Biz də sizə, amma siz deyirsiniz ki, yox, mən göstərəcəm. Canım, mənə Heydər Əliyev göstərə bilmədi. Mən nəyi dedim göstərəcəm? Qardaşım, indi, gəl, xaric edirəm, çox üzr istəyir, mən uzatmaq istəmirəm. Gəlin, bir üzr təyin edin ya. Mən nə qədər xəstə olsam da Allahdan bir imdad deyəcəm, mən sizi qulaq açacaq. Axıra kimi qulaq açmasam atamın oğlu deyilir. Amma qardaş, ideyanı bizə verin, ondan sonra biz qabul edin. Siz ideyanı da verə bilmirəm sizə. Siz üçün inanmıram sizə. İnanmırsa niyə məndən oturmuşam? Yox, sən deyəcək, indi verirəm, vermirəm. Vermişim, vermirəm. Hasan siz mənə inandınız, Hasan siz mənə yaxşı qəbul elədiniz, onda mən ideya da verəcəm. Başqa təklif də verəcəm. Allah ömrə olsun. Qardaşı, inanmıyəsin. Mən sizdən gedəcəm. Amma... Fasad. Gəlin keçək gündəliyə. Həsən bəy söz istədi, Əhməd bəy söz istədi. Biz də gəlsəm. Mən təklif verirəm, replika ki. Mən xahiş edirəm, Tural bəyin qaldığı məsələ, məclisimizin nə vaxt olacağı, necə olacağını... Bu vəhkəm söyləyəm. Mən təklif edirəm ki, Rauf bəyə 10 dəqiqə vaxt verilsin, ideyalarını atsın desin, xahiş edirəm. Yox, indi onu verəm. Niyə büyünün onu? Yox, indi onu verəm. Demərəm. Onda nə deyilsin? Onu lazım olsa məsələtləşəcəyik. Bir dəqiqə, İskəndər bəy, o lazım, o lazımdır, mütləq lazımdır, çünki o bizim ümumi işimizin xeyirlər. Lazım deyim də? Yox, indi deyə bilməyəcəm, burada demək lazımdır. Biz onu müzakirə edəcəyik özlüyümüzdə. Biliyim də, onda niyə bu istəyirəm? Ondan sonra... Mənim İskəndərə soruşuram, İskəndər bəy, nə olub deyir? Arkadaş, siz mənim burada, onda mən nəyəm? Və sizə söz aldım da, qardaş. Söz aldım, ona deyirsəm, o cavab versən, sən ona nəyəm? Bir dəqiqə, üstü çox hörmətli bəylər, burada demagoqiya ehtiyac olmaz. 15 dəqiqə, 20 dəqiqə nəsəsə vaxtı, nə deyirsiniz deyin burada, təzə şeylər buyurun. İndi deyə bilməyəcəm. Onda səhərdən bir dava salırsan. Mən dava salmıram, siz mənə belə bilirsiniz, hələ bir iki hədəfə götürmüşsünüz. Nə hədə, hay qardaş, sən təklifin var, biz bilmədiyimiz, dur deyək. Burada deyməyəcəm, lazım olsa deyəcəm. Hələ olmaq ki, bu Əhməd, rahat bəylə. İndi deyə bilmərəm. Cülnaz xanım, mən canlı yayımdan fürsətdən istifadə edib telefonumu verirəm ki, rayon təşkilatları, həm Azərbaycan Milli Dövlətçilik Partiyasının rayon təşkilatları əlaqə saxlaya bilsin, həm də rayondan kim istəyir bu xalq hərəkətinə qoşulmaq istəyənlər bizlə əlaqə saxlasın. 050-858-98-94. Xahiş edirəm, bunu təkrar-təkrar verilsin. 050-858-98-94 mənim mobil nömrəmdir. Bir daha təkrar edirəm, Azərbaycan Milli Dövlətçilik Partiyasının rayon şöbələri və eyni zamanda bu hərəkətə saygısı olan, qoşulmaq istəyən, istənilən rayon nümayəndələri bizimlə əlaqə saxlaya bilər ki, bu təşkilatlanma işini başa çatdıraq. Sağ olun. Ən yaxşı rasional təşkilatı gəlin gündəliyə qayıdaq. Tural bəy də düz dedi, əfsuslar olsun ki, Asif bəy gəlib çıxmadı hələ. O dövlət işlərindən məşğuldur, burada yaşanlar görünür onun. Hətə dairəsi üçün kiçik insanlardır. Məclisi... Ailədə problem olmasın? Məclisi... Oldu. Məclisi nə vaxt keçirək? Gəlin bir fikir yürüdək.
tarixin təyin eləyək ki, bu istiqamətdə iş apara bilək. İskender bəy, bu həftə gör, o təsdiq keçsin bu təsdiq. Təklif təşkil şöbəsindən gəlmədi. İskender bəy, onun bağlı təklif təşkil şöbəsindən gəlmədi. Hava hazır oldu, hava bizə təklif var, məlumat versin. Məlumat versin. İqtisadi, 4 nəfər daha sıfır burada yox. Xəbərim var. Mən gündəlik gəlib, siz gəlib. Yəni müzakirə ilə nə vaxt desəniz problem yox. Mən gəlirəm, hər gün xəbər tuturam, hər gün bura adam gəlir, hər gün görüşürük, hər gün istiqamət verdirik. Əgər məsləhətli çatmır müzakirəyə. Martın birinci bazar günü. Üç rəqəm söyləndi. 23-ü. Yox, 23-ü çatıra bilmişəm. Gələn an ikisi deyil, bir də 9-u. Mən təkcəyirəm, gələn an ikisi yaxşı baxdı. Yəni çatıra bilər. Məsələn, zakir olsun, gələn iclası qərar qəbul edir. Əhməd bəy, gələn an, çünki 140 nəfər artıq nümayəndə var. Başa düşdüm. Təklif onunda 140 nəfər. Hələ martın ikisində bizim 3-4 iclasımız var da, növbəti iclasda məsələ hazırlasına gəlsinlər. Yox, Əhməd bəy, yubat sən yubat. Hərəkətdə olmuşsan. Əhməd bəy. Birinci 3 nəfər siyahəli ver. Təşkilat şöbəsinə ver. İkinci nəfər bu elə bir olmaz. Onun gedib yerini dəyişməliyik bir həftə. Ya beynəlxalq mətbuat qurumunda böyük iclası dayanışmalı. Pulun keçirməli. Gələnlərə pul yığmalı. Gələnlərə pul verməli. Bu 3 günün içində olan deyil, bu 2 həftə, 3 həftənin içində olan şeydir. Ona görə vaxtı bilək ki, biz hazırlaşaq ona. Yəni, mənim demək istədiyim odur. Mən gələ deyirəm, bu böyük müzakirəmək gələn həftəyə gəlir. Çünki mən fevral ayına heç cür çatamayacaq. Qəti təklif edirəm, gələn ayın ikisinə çatdırarıq. Mən təklif edirəm. Məclis formalaşar. Bir dəqiqə, mən təklif verim. İskender bəy, bu həftə ərzində biz həm siyahları hazırlayaq, həm təşkilatla məşğul olanlar gələn dəfə hesabat versinlər, görülmüş işlər barədə. Gələn həftənin iclasında gündəlik məsələ kimi bunu daxil eləyir, orada qərar qəbul edir. Mən razı, amma bir şeyi də xahiş edirəm. Mən onu etiraz edirəm. Bir dəqiqə, İki aydır deyirik ki, üç nəfərin siyasını verir. Neçə aydır deyək ki, üç nəfərin siyasını partiyaya bağlayırsın. Məclisə üç nəfər partiya, bu bizim məramnamələrimizdədir, səs verir, qəbul edəmişik. Mən çox xahiş edirəm partiya sədrlərindən. Üç nəfərlərini təqdim eləsinlər. Oturub orada. Hər gün də buradadır. Mən də hər gün gəlirəm. Əli bəy, siz də gəlirsiniz. Tural bəy də gəlir. Ağasif də burada olur. Üç nəfəri verir. Rayonlardan təşkilatlanma gəlir. Rayonlardan partiya siyasi adamların, məclis üzvlərinin siyasi gəlir. Bakıdakıların, partiyaların hələ siyasi yox. Mən protokolum təqdim. Bu həftə ərzində onları eləyir. Xahiş edirəm. Onda mən razıyam. Valeh bəy, xahiş edirəm. Onda sən götür. Gəl, gəlin həftə müzakirə eləyək. Protokolumu? Yox, vaxtı. Yox, mən götürmürəm. Götürmürəm. Mən deyirəm ki, günləri qərara salaq. Yox, sözümü geri götürmürəm. Vaxtı təyin eləyək ki, o partiya rəhbəri, idarəetmə üzvləri də məsul etsələsin. Və nümayəndələrin gətirib təklif edəsin. 3 aydır. Vaxtımız azdır. Çünki sən, bizə də onu söndürür. 3 ayda hamımız deyirik ki, təşkilatlanaq. 3 ayda bu təşkilatlan məsələsində 3 nəfər ancaq iştirak edir. Hamı durur, baxır. Hamı deyir, qolumuzu çirməyək, işləyək. Cuma vura, cuma vura. Amma heç ara cuman da yoxdur, qolun çirmalayan da yoxdur, işə gedən də yoxdur. Çox xahiş edirəm, 3 nəfər partiya sədrləri, 3 nəfər məclis üzvlərini təyin eləsin. Gələn həftənin birinci günü saat 3-də müzakirə eləyək, siyahın da çıxardı oturulur, var et edir vaxtda da məclisimizi keçər. Amma bununla barabar. Keçən dəfə dedik ki, maliyyə məsələsində çox adamlar partiya üzvləri vermədilər, çəkildilər qırağa. Məclisi keçirməkdən ötən bizə vəsait lazım olacaq. Yox, indi hələ ehtiyac yoxdur. Yəni o, sabah, gələn həftə məsələni həll eləyəndə onda eləyərik. Kim mədə məsləhət olaraq, mənə iki variant var. Biri var ADP-nin qərargahında, biri var Beynəlxalq Mətbuat Mərkəzində böyük zalı var. Mən Beynəlxalq Mətbuat Mərkəzindən daha üstünlük verirəm ki, o heç kəsə olmursan, pulunu verirsə, məclisini keçirsə. Bura gedəndə gəh qapı bağlanır, gəh açılır, nə bilim, başqa söhbətlər yaranır. Gələn həftə bunu müzakirə eləyək. Nətər baxız, amma siyahını verin. Bura gələn siyahını verin. Sabahları məclisdə ayrı söhbət yalananda deməsinlər ki, İskəndər məclisi formalaşdırır, İskəndər dediyi kim olur. Yox, yox, qardaş. Bu söz deyilir, Rəhim bəy. Bilsin niyə deyilir. Mən heç kəsdən incimirəm, canım üçün. Özür, sən bilirsən ki, mən aradan çıxmağa hazıram. Bir iki ay dincəlməyəcə də operasiyaya getməliyəm. Heç kəs deməsin ki, hamısını İskəndər üstünə götürür. Bax, indi Nəhmət bəy durdu telefonunu verdi. Siz də xahiş edirəm, durun telefonunu verin ki, zəng edəsinlər.
Gülmaz Hanım, mənim telefonumda təşkilatdan mənə başqa şeylərdə sizə də zəng edəcəm. Və bu gündən də İskəndər bəy, daha mənə bildirirəm ki, təşkilat məsələlərini istənilən yerə getməyə hazıram İskəndər bəy. Bu gündən, bax bu dəqiqədən sonra sizin sərəncamındayam. İstənilən yerə göndərə bilərsiniz. Çox sağ olun. Deyə bilərsiniz. Mobilli göndərməyəcəyəm bir yerə. Mobilli 375 30 11. Əhməd Oruc. Mol 50 375 30 11. Çox sağ olun. Xahiş elə mənkin də gəlsin. Mən də telefon nömrələrimi verirəm. 050 408 2188 Rauf İbrahimov. Bir də təkrar edirəm. 050 408 2188. Çox xahiş edirəm ki, bu hərəkətə qoşulmaq istəyən bütün yeni qüvvələr, bütün bu müxalifət qüvvələri bizim əlaqə saxlasın. Biz sizin suallarınıza məmnuniyyətlə cavab verəcəyik, sizə yollar göstərəcəyik və bu təşkilatı, bu hərəkatı gücləndirəcəyik və biz qələbə çalacağıq, biz qalib olacağıq. İnşallah. İclasımız yekunlaşır. Başqa çıxış ilə yoxdursa, mən hamımızın adından, bütün idarə heyətinin adından Mətləf bəyə minnətdarlığımı bildirəm. Mətləf bəyə bu 3 gündə bəlkə bir 5 nəfər adamı azaldan xalq hərəkətinə müraciət edən adamı dinləyib, ərizəsini yazıb, məhkəməyə müraciət edib. Yəni, faktiki azaldan xalq hərəkətinin hüquq müstəvisində biraz yuxarı qaldırıb. Bayaq da bir qadın gəlmişdi, haradan seçilib, sizi axtarırdı Mətləf bəy. Amma onu dinlədim, o mümkün olmayan şeydir. Ali məhkəmənin qərarı var, Apellyasiya Məhkəməsi, İqtisadi Məhkəmənin qərarı var. Var vaxt deyir, təzdən bir də şikayət eləyib, bilməm, o prosedura var, olur. Mətləf bəy, çox sağ olun. Yəni, həqiqətən, bir də bayaqları dedilər, məhkumumuzu hazır Ədliyyə Nazirliyinə. Mən də sizi başa düşürəm, siz görürsünüz ki, məclisin iclası olsun, sonra birinci iclası olsun, sonra Əhməd bəy ilə deyil, mühürləyir, özü də hərəkətdən çıxar. Yəqin ki, məclisi də ayın 9-una ya 2-sinə nə vaxtı qərar alacaq, sən məktubu hazır əbərə başla. Ədliyyə Nazirliyi bizi qeydiyyata alacaq, almayacaq, o bizim üçün nə olur? Heç vecimizə də döyür. Alar, almaz lap yaxşı. Xalq cəhbəsində xeyli vaxtlı almadılar. Yəni, başqa sözünüz yoxdursa, iclasımızı bağlı elan eləyək və yenə də tamaşaçılara müraciət edib deyirəm burada, bizim tonumuzun yuxarı qalxmağı, bir-birə başqa söz deməyimiz, bu hərəkətdə belə şeylər olacaq. Hamımızın, dostlarımın adından, səsinizi yuxarı qaldıran dostlarımın adından, tamaşaçılarımızdan üzr istəyirəm, deyirəm bizi bağışlayın, amma bu hərəkətdə, hərəkət belə olmalıdır. İnsan böyüklük eləməlidir. Böyüklük bir-bir dinləməkdən keçir, bir-birə qulaq asmaqdan keçir. Rəhim bəy, siz də sağ olun, böyük bir Həzəli bəy də sağ olun, siz də sağ olun, Rauf bəy, hamı, hər bir nəfər kimi. Və mən elə gəlir ki, bizim məclisin belə geniş keçirilməyi, idarə heyətinin belə geniş keçirilməyinin özünün müsbət tərəfi var. Həm baxırlar ki, hərəkətə çox adam belə şey görsədir. Bir də ki, Yavar bəy, sən idarə heyətinin üzvüsən, sən niyə orada oturursan? Öz yerində otur, xahiş elə. Eybi yoxdur. Hacı, səndən də, Hacı, sən də məni bağışla. İslam məsələsində də Əhəm bəyin verdiyi təhlibi məni kəlli qəbul edirəm ki, Nəhlə Şütür Paşazada olmaqla Azərbaycan dinçiləri və sənlə mən oturaq mübahisə aparım. Acizənə xahişim var. Buyur. Bir də o sözü leksikonunuzu gətirməyin. Yaxşı. Cəmiyyətdə ciddi yanaşırlar və sizin hər bir fikrinizi çox izləyirlər. Gələcəkdə çox ciddi problemlər əmələ gələr. Qəna bax, müəssisə doğursan. Bismillahirrahmanirrahim deyirik. Bax, Ləvəngi restoranının Nəhlə Şükür. Bir dəqiqə. Ləvəngi restoranının Nəhlə Şükür Paşazadənin araq satılır, məşə satılır. Pivə satılır. Bu dini rəhbərlik oldu. Kartoşkanın monopoliyası ondan, soğanın monopoliyası ondan. Bu insanlardan faiz pul yer, banki var. Bunu nətər başqa nə cür ad verir bu dini xadiklər? Mən onun vəkili zadı deyiləm. Biz burada istəyirik ki, cəmiyyətdə... Onunla mənim yolum yox. Üzr işləyəm. Bu dindarların... Dindarların... Baş... Dindarların, yəni cəmiyyətə indi o sağlam təfəkkürlü də indi... İçin deyək, namazın vaxtı deyək. Nə olacaq, heç bir şey olur. Burada bizim
hərəkətə qoşulması, təbliğatçı olması, onların burada sizlə vəhdətlik eləməsi çox mühüm rol oynayır. Və onlar sizin bu soyuq təbliğatınızı işçi təbliğata çevirir. Cəmiyyətdə yanaşıb apara bilər. Sağ ol, həcə, Allah razı olsun. Sağ ol, amma dinçilər bizləndir. Əsil dinçilər bizləndir. Əsil dinçilər. Allah xalqın işi olsun. Vətən sağ ol. Həzər rayonundan Həzər rayon təşkilatı 070-381-81-80 070-381-81-80 Həzər rayonu Qaybaliyev tacirli bütün azərbaycanlıları mübarizə aparmağa çağırıram, sizi gözləyirəm.